İlti. İlti karpuzu kesim ilti. Kesim ilti. İlti kesim. Niyet tut ilti. İlti niyet tut. Ay ilti. Zamata bakın iltini pişir götürüp. İlti. İlti kesirim o başıma dönüm ilti. Güneş vurup tep ve ilti. İlti gelen niyet tut. Ay ilti. Bakın dadına sonra zehirlenip el yerine ilti. Feyruz. Ciriz mama kurban yiyorsunuz. Gözde İlti. İlti bu ne bir yabırtılıqdır ilti. Kıza batur sığının dalı ziyadı ilti. Sen demedin bakma. Hayır ilti ayla perver keç günahı ve sen baksana ilti. Ben əsəbdən bakıram. Əsəbləşmə ilti bak əsəbləşmə cəhənnim olsun. Köpək oğlunun kızları ziyə kəsmiyorları ilti. Gözlüyüm de ilti yuma bilmişsən. Əsəbdən bakıram da əsəbdən. Bazı siz de dənizə gəlmişsiniz. Hə. Biz de dənizə gəlmişik ailəvi. Yoldaşım yürüyor. Baxır hamına. Əsəbidir də. Əsəbdən baxır. O əsəbidir də. Xoşu gəlmir. Dudaqları ne biçim? Görürsən bana böyle. Hə, niye bir böyle? Əsəbdiyini dudağı qurur. O böyle kızlara baxır. Hə. İlti. Ay ilti. Görürsən. Görürsən əsəbidir də. Əsəbdən də böyle. Hə. Onun dudağı qurur. Onun dudağla bir çeynir. Dudağım görürsən. Görürsən zeyir böyle. Elə də kızlara baxır o dedi. Əsəbdən baxır o kızlara heç bax. Xoşu gəlmir. Yox, kızın tursuğun dalı yoxdur diye qoyub dalına. Onun xoşu gəlir onu. Hə. Mənə bax, qısqanclıqdan mənə bax. Yaxanla bağlıdır. Mən bu ailəvi cəhamım. Hər gəlir, qanacaqlıyor. Ağır fincanla dəyməsin. Hə, həyat. Qabiliyyəti kişidir gülünün. Çox, görsən də. Əlində kağız gəzirdi bayaqdan da. Kağız bacım, benim yoldaşım böyle şey eləmez. Bir iki üç nəfər əlində kağız verirdi kızlara. Ülti, ülti nəsə kağız vermişsə? Yox, nə kağız, duadır, dua vermişəm. Dua? Hə, mənə zəngəsində dua oxuyacağım onlar için, dua. Ülti, Allah səni bara, səndən bu dünyaya gəlməyəcək, ülti. Gəlməyəcək, mən bilirəm gəlməyəcək. İnsanda ürəyə bax, sənin xainliğine bax, gör nə pis xoğuz. Sən mən belə bildim də, mən belə bildim. Onun heç vaxt elə şey olmaz, yazın. Xalq mahnısı qoyarlar, dəniz qırağıdır, bura bak. Gəlin, sizin adınız nədir, gəlin? Rəhmə. Hə? Rəhmə. Rəhmə xanım, hə? Bura bak, gir gəl də uyma şeytana, bax, bax, qoyamadım. Mahnının mındarlığına bak. Bir sən qoy, şey, hə? Dəniz qırağı. Dəniz qırağında qoy, şey mahnı qoy. Azərbaycan xalq mahnıları nə gəlir ki? Heç bir şey. Küçələrə su səpmişəm, yar gələn tozu var, xoğuzuna gördün. Biyədəb, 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 mən bax, bax, doyamadım, doya bilmədim. Biyədəb mahnıları mən hiç xoşlamaram. Hə, gələ də başladılar, ilah. Nəyə gəlmişik biz? Seygah qoymurlar, bəli, ilti. Seygah ilə seygah qoysunlar da ilti. Yolda olan mərhəb işlərdə yoxdur. Çox inansan sənə, rəhmə bacı, çox inansan sənə rəhmə. Ay, yox, insansın bir hadisə danışın. Hə, dinə. Mənim telefonum yoxdur. Hə. O günləri getdim, üçüncü mərtəbədə bir dənə qonşu var, onun telefonu ilə dedim ilkini yığıb. Yaş arvadı? Yox, cavan gəlindir. Hə. Onu yığan kimi, hə, ilti atan kimi dedi ki, hə, ürəyim. Hə. Ha, ilti bildi ki, mənəm də. Dedi ki, hə, ürəyim. Dedim, ilti harada bildin mənəm? İlti bana inan qaldı, dedi ki, mən qudoqdan bildim sən. Ya belə kişiniz olur. Baxın, qonşun gəlini telefonu ilə yığmısan. Hə, dedi, hə, ürəyim. Kimi de, hə, ürəyim. Hə. Hə, yox, yaxşıdır, yaxşıdır. Görsən, belə kişi qudoqumdan bildi. Bir qudoqdan bildi. Qudoqdan bildim sənsən. Yəni dedi ilti, yaxşı. Onda da atan kimi dedi ürəyim. Dedi, hə, ürəyim. E, bildi də mənə. Ya bu kişidən bu qadın. Bütün məhəllənin qadınların ürəyim yazmışam telefonu. Görsən.